İndi isə daha ətraflı. Prezident İlham Əliyev Bakı şəhəri Suraxanı rayonunun Zığ-Hövsan avtomobil yolunun yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndinə rəhbər tutaraq qərar alıram. 58 min nəfər əhalinin yaşadığı iki yaşayış məntəqəsini birləşdirən Zığ-Hövsan avtomobil yolunun yenidən qurulması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1-1-14-cü yarım bəndində göstərilmiş məbləğin 4 milyon 900 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Bölgələrə səyahət COVID pasportsuz mümkündürmü? Daha ətraflı sıradakı inliyimizdə. Oktyabrın 1-dən şəhər və rayonlar arası avtomobil nəqliyyatında yaşı 18-dən yuxarı olan hər kəsdən COVID pasportu tələb olunur. Lakin bu minik avtomobili və taksilərlə səyahət edənlərə aid deyil. Bu zaman yalnız sürücülərdən COVID pasportu tələb olunacaq. Nazirlər Kabinetinin 26 iyul tarixində 229 sayılı qərarı var. Həmin qərara əsasən qərarın əlavəsində bildirilir ki, avtomobil nəqliyyatı ilə yük, sərnişin daşıyan, eyni zamanda taksi xidməti göstərən sürücülər də COVID-19 pasportu tələb olunan və immunitet sertifikatı tələb olunan xidmət və iş sahələrinin əməkdaşları hesab olunurlar. Ona görə də oktyabrın 1-dən aidiyyatı qurumlar tərəfindən həm daha aydın şəkildə desəm avtobus sürücüləri, həm taksi xidməti göstərən sürücülər, həm yük daşımalarında iştirak edən sürücülərin COVID-19 pasportu və immunitet sertifikatı yoxlanılacaq müvafiq postlarda. Təbii ki, reysə çıxmağınız qadağan oluna bilər, əgər belə bir pasportunuz yoxdursa. O yüzden Nazirlər Kabinetinin qərarının icrasını təmin etmək məqsədi ilə biz Dövlət Avtomobil Nəqliyyatı xidməti olaraq bütün daşıyıcı şirkətlərə artıq xəbərdarlıq göndərmişik. Sürücülər Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin əməkdaşları olmadığından, daşıyıcı şirkətlərin əməkdaşları olduğundan biz xəbərdarlığı daşıyıcı şirkətlərə göndərmişik ki, sabah belə bir problem yaşanmasın. Təbii ki, COVID-19 pasportunun olması hər birimizin səhhəti üçün çox vacibdir. Bu, sıradan bir pasport deyil, bu sadəcə yoxlama predmeti deyil. Bu, həm də bizim COVID-ə qarşı mübarizədə orqanizmimizin tam hazır olması üçün vaksinasiyadan keçməyimizə görə şərtdir. Budur ki, özümüzü düşünək, yaxınlarımızı düşünək və tezliklə bu bəladan xilas olmaq üçün pasportlarımızı əldə edək, vaksin olunaq. Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu arasında müntəzəm sərnişin daşıma hissəsinə olmaqla, dəmir yolu ilə sərnişin daşımaları həyata keçirilərkən də vətəndaşlardan COVID pasportu tələb olunacaq. Əlbəttə ki, təmir işləri bitdikdən sonra. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, qatarların hərəkət sürətinin artırılmasına imkan verəcək təmir işləri tamamlandıqdan sonra ölkə daxili sərnişin qatarlarının hərəkəti bərpa ediləcək. Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Azərbaycan Kino Günlərinin açılış mərasimi olub. Özbəkistanda keçirilən İpək Yolu Dürdanəsi adlı beynəlxalq kino festival çərçivəsində Daşkənddəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Azərbaycan Kino Günlərinin açılış mərasimi keçirilib. Tədbirdə Özbəkistanın elm, mədəniyyət və incəsənət xadimləri, Azərbaycan diasporunun üzvləri, müəllimlər, tələbələr və jurnalistlər iştirak edib. Açılışda Azərbaycan nümayəndə heyətinin üzvləri, Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin müdiri, kino rejissor və ssenarist Rüfət Həsənov, xalq artisti, kino rejissor Vaqif Mustafayev, Azərbaycan Film Studiyasının direktoru Fariz Əhmədov və digərləri qatılıb. Açılışda iştirak edənlər Azərbaycan kinosunun şərəfli bir yol keçdiyini, dünya kino tarixinə qiymətli sənət əsərləri bəxş etdiyini bildirib. Sentyabrın 28-dən oktyabrın 3-ünə dək Özbəkistanda 21-ci Daşkənd Beynəlxalq Film Festivalı keçirilib. Dünyanın 50-yə yaxın ölkəsindən 350 qonağın iştirak etdiyi festivalda təxminən 150 film nümayiş olunub. O cümlədən festival çərçivəsində Azərbaycan Kinosu Günləri keçirilib. Azərbaycan Kino Günlərinin açılışında Mədəniyyət Nazirliyinin dəstəyi ilə Cəfər Cabarlı adına Azərbaycan Film Kinostudiyasının və Bakı Media Mərkəzinin birgə istehsal etdiyi Vətən Müharibəsində şanlı zəfərinə həsr olunan bir sənədli filminin təqdimatı keçirilib. Təqdimat mərasimində həm Azərbaycan Respublikasının Özbəkistan Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Hüseyin Quliyev, Özbəkistandakı Azərbaycan diasporun nümayəndələri, həmçinin Özbəkistanın ictimai-siyasi xadimləri iştirak ediblər.
Həmin bu kino günləri çərçivəsində İsmail Səfərəlinin balıqçının qızı Əli Səttar Quliyevin Olimpiya filmi, qeyd etdiyim kimi Orman Əliyevin Biz filmi, Fariz Əhmədovun sonuncu filmi və digər filmlər Fəridə, Daxildəki Ada kimi filmlər nümayiş olunub və olunacaq. Bundan əlavə deməli Murad Hüseynovun Vəhşi Durnaların Vaxtı və Səddam Mehdiyevin və Murad Hüseynovun İki Yol filmləri Özbekistanın Daşkənd, Xivə və Nukuş şəhərlərində göstərilib. Həmçinin çıxış edənlər qeyd ediblər ki, Azərbaycan kinematografçıları son 30 il ərzində Ermənistanın işğalı altında olan torpaqlarımız haqqında müxtəlif sənətli və bədii filmlər çəkib və 44 günlük vətən müharibəsindən sonra bu iş daha da sürətlə davam edir. Eyni zamanda torpaqlarımızın erməni işğalından azad edilməsi haqqda sənətli və bədii filmlərin daha çox çəkilməsinin və dünyada yayılmasının vacibliyini bildiriblər. Onu da qeyd etməliyəm ki, festival çərçivəsində Azərbaycan nümayəndə heyətinin Özbəkino Milli Agentliyi ilə geniş tərkibli görüşü keçirilib və memorandum imzalanıb. Bu barədə yaxın zamanlarda geniş ictimaiyyətə məlumat çatdırılacaqdır. Festival İpək yolu ölkələrinin mədəni həyatında əhəmiyyətli bir hadisə kimi yaradıcı təcrübə mübadiləsi və mədəni əməkdaşlıq xalqlar arasında sülh və dostluq ilə əlamətdar olub. Mərasimin sonunda Orman Əliyevin 44 günlük vətən müharibəsindən bəhs edən Biz sənətli filmi nümayiş etdirilib. 27 sentyabr 2020-ci ildə Azərbaycanda müharibə səfərbərliyi elan edilməsi ilə eyni tarixdən bəri cəbhədə baş verən hadisələr Güney Azərbaycan ictimaiyyəti tərəfindən həssaslıqla izlənildi. Müharibənin ilk günlərində İranın Ermənistana hərbi yardımla yüklənmiş yük maşınları göndərdiyi barədə verilən açıqlamalardan sonra Güney Azərbaycanlılar küçələrə axışaraq mitinqlər keçirməyə başladılar. Bununla da onlar hökumətə qarşı etirazlarını nümayiş etdirdilər. Bu kitabın tanıtımı ilə əlaqəli hər kəs, bütün dostlar sağ olsunlar, çox dəstək verdilər mənə. Özəlliklə mən ən çox dəstəyi Qüzey Azərbaycandan aldım. Belə bir açıqçası bu qədər istiqanlılıqla, bu qədər coşqun mənə bir ayrı bir ruh verdi. Ən çox təbriyi, ən çox dəstəyi Qüzey Azərbaycandan almaq mənə çox böyük bir güc verdi. Bu kitabı Türkiyədə yayınladıq və adını mən dəqiq oxuyum. 44 gün Qarabağ savaşı müddətində, sürədində Güney Azərbaycan, yəni bu 44 gün sürədə Güney Azərbaycanda nələr yaşandı. Dəqiq onları çalışdım ki, hər nə ki qeydə keçibdi, hamısını bu kitabda qeyd eləyək və bu istər Qüzey Azərbaycan olsun, istər Güney Azərbaycan olsun, bu bütün Azərbaycanın siyasi tarixi açısından mənə görə, yəni önəmli idi, bu qalmalı idi. Bu bizim tariximizin ən önəmli dönüm nöqtələrindən idi. Çünki bizlər illərdir bu işin içindəyik belə, Güney Azərbaycanın bu şəkildə, bu genişlikdə bu məsələyə hazır olması, meydana çıxması mənim belə gözlədiyimin üstündə idi. Yəni, mən ki, bu hərəkətdə yetişmişəm, deyə bilirəm. Və öyrəncilik dönəmindən sonra Türkiyədəki həyatımızda bütün bu sürəcdə bu milli hərəkətin gənclik yaşlarının bu işdə olmuşuq. Mənim üçün belə gözlədiyimin üstündə idi. Yəni, bir dönəm var idi, sadəcə millətçilər, aydın kəsim, milli bilincli insanlar çox həssas idilər Qarabağ məsələsində. Həmişə də Güney Azərbaycan Milli Hərəkətinin ana məsələlərindən biri Qarabağın işğalı məsələsi olubdur. Güney Azərbaycan öz məsələlərinin yanında Qarabağ məsələsində öz məsələsi olaraq olduğu olması gərəkən kimi bunu İranla bizim aramızda hakimiyyət arasında bizim məsələmiz olubdur. Amma bu qədər toplumun fərqli kəsimlərində, fərqli insanlar, sınıflar, oxuyan, oxumayan, çox yüksək səviyyədə milli bilinci olan və ya olmayan insanları hamısını Güney Azərbaycanda da birləşdirdi. İnanın, mən bu dönəm öz uzaq ailəmizdən biri, ev qadınlarından belə mesaj alırdım ki, biz Azərbaycanın yanındayıq. Və bu Qarabağ savaşında İranın açıq-açıq, indiyə qədər zaten stratejik olaraq ortağıdır Ermənistanın, İran bu bölgədə. Ancaq açıq-açıq bu qədər milyonlarca Azərbaycanlının üzünə duraraq
Ermənistana dəstək verməsi bizim millətdə o uyanışımı daha da dərinləşdirdi, daha da yaygın hala gətirdi. Və bu, bilirsiniz nədir? Qarabağ cəbhəsi, mən ilk gün Günaz TV-də danışığımızda biz program aparmışdıq. İlk savaşın ilk günü demişdim. Kayıtlarda da var. Elə mən də bütün dostlarımız da bu inancdaydıq ki, məşhur bir söz var deyirlər, Qarabağın azadlığı Təbrizdən geçsin. Mən də onun bir şəklim deyim, həddim olmayaraq. Həqiqətən Qarabağda qazandığımız bu zəfər ki, inşallah tamamlanar. Bu zəfər Güney Azərbaycanın azadlığının qarantisidir, müjdəcisidir. Bunun o tərəfi, bu tərəfi də yoxdur. Biz də çalışdıqca bunu qeydəcəksək, mən bu kitabda üçün Türkiyə oxuruna yazmışdıq. Nədən başladım, onu deyim. Qarabağ sorununun geçmişini yazmağa çalışdım. Qarabağın coğrafi yapısı, adının kökü, Qarabağ sorunu, Qarabağın demografik yapısı, yəni nüfusu necə dəyişildi, yəni nüfus tərkibi necə dəyişildi zaman sürəcində ermənilərin mənfəətinə və bu biz çalışmanı 1905-dən başladıq. Yəni 1905-1907 6-nın sonları, 7-nin başları çatışmalarından başladıq. Kitabda qısaca təbii ki, ta bu 44 gün savaşına qədər bütün savaşlar, hətta arada çatışmaları da qısa da olsa Türkiyəyə oxuruna çatdırmağa çalışdım. 44 günlük Qarabağ müharibəsi zamanı Güney Azərbaycanda baş verənləri yaxından izləyən müəllifin bir jurnalist və tədqiqatçının diqqəti ilə yazdığı əsər tarixə şahidlik etmək üçün oxucuya təqdim olunur. Oktyabrın 1-dən Qusar Dövlət Ləzgi Dram Teatrı Zəfər günündə tamaşaçılara təqdim etmək üçün yeni səhnə əsərinin hazırlıqlarına başlayıb. Qusar Dövlət Ləzgi Dram Teatrı Zəfər günündə tamaşaçılara təqdim etmək üçün Əməkdar İncə Sənət Xadimi Abdullah Qurbaninin Azərbaycanın milli qəhrəmanı Çingiz Qurbanovun xatirəsinə həsr etdiyi Çingiz Dastanı əsəri əsasında hazırlanan tamaşanın məşqlərinə başlayıb. Teatrlar açıldı. Bu, yəni bizim çoxdan gözlədiyimiz gün idi. Çox sevindirdi bizi. Və bugündən başladıq hərbi vətənpərvərlik ruhunda tamaşalar götürülmüşdü. Onlar rejissorsuz, aktyorsuz qalmışdı zallar və bugün də bizim ən yadda qalan günlərimizdən biridir. Birinci tamaşamız da Azərbaycan milli qəhrəmanı Çingiz Qurbanov həsr olmuş Çingiz Dastanı tamaşasından səhnələrə baxdınız siz və tamaşa çox zövqlə hazırlanır, çoxlu aktyor qüvvəsi var, çox əmək sərf olunacaq, olunur, çalışırıq və tamaşa yaxın zəfər günü hazırlanır. Qusar Dövlət Ləzgi Dram Teatrında zəfər günü ərəfəsində vətən müharibəsində qazanılan şanlı qələbəni özündə əks etdirən sərgi də açılacaq. Oktyabrın ilk günü Quba rayonunun Xınalıq və Qırıs kəndlərinə ilk qar yağıb. Oktyabrın 1-i gecə saatlarından yağmağa başlayan qarın hündürlüyü Xınalıq kəndində 2, Qırızda isə 3 cm çatıb. Qarın yağması ilə əlaqədar temperatur aşağı düşüb. Qeyd edək ki, Xınalıq kəndi dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşir. Xatırladaq ki, bu Quba rayonunun Xınalıq və Qırıs kəndlərində yağan ilk qar olub. Norveçli dünya çempionu Magnus Carlsen'in təşkil etdiyi Champions Chess Tour'un final mərhələsinin 6-cı turunun oyunları keçirilir. Bu turda Azərbaycan təmsilçiləri Amerika Birləşmiş Ştatları şahmatçıları ilə qarşılaşıblar. Teymur Rəcəbov Uyesli Soya 3-1 hesabı ilə qalib gəlib. Xatırladaq ki, hər maçda Rapid üzrə 4 partiya oynanılır. Qalib müəyyənləşməsə Blitz və Armageddon görüşlərinin oynanılması nəzərdə tutulur. Turnirin mükafatı 100 min ABŞ dollarıdır. İndi isə hava haqqında məlumatla tanış olaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə bəzi yerlərdə yağış yağacağı, səhər tədricən kəsiləcəyi gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 17-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında
ara bir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə intensiv olacağı, dağlı ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-15 dərəcə, gündüz 17-21 dərəcə isti olacaq. Dağlarda gecə 3-8 dərəcə isti, yüksək dağlıq ərazilərdə 0-3 dərəcə şaxta, gündüz isə 8-13 dərəcə isti olacaq.